Şirvan şəhər arasında müxtəlif vaxtlarda baş vermiş oğurluqlarda şübhəli bilinən Şirvan şəhər sakini İsmayılov Coşqun Rövşən oğlu keçirmiş əməliyyat tədbirləri nəticəsində Şirvan şəhər polis şöbəsinin istintaq bölməsində təhvil verilmişdir. Onunla aparılmış danışıq zamanı və alınmış ifadə zamanı Coşqun İsmayılov etmiş olduğu oğurluqları etiraf etmişdir. O, dekabr ayının 16-dan 17-sinə keçən gecə Kamal Bağzadəyə məxsus olan oyun zalından oğurluq etdiyini bildirmişdir. Bundan başqa o, dekabr ayının 20-sindən 20-nə keçən gecə 2018-ci il tarixdə Elman Heybətova məxsus olan oyun zalından da 5 ədəd PlayStation 3 və 2 ədəd PlayStation 4 oyun cihazını oğurladığını etiraf etmişdir. Eyni zamanda həmin şəxs tanışı olan Fərzəliyev Ülvi Füzuli oğlu ilə birlikdə bu əməlləri törətdiyini etiraf etmişdir və yanvar ayının 10-dan 11-inə keçən gecə 2019-cu il tarixdə Şirvan şəhəri Leytenant İbrahimov küçəsində yerləşən Samir Əmrəliyevə məxsus olan oyun zalından da 2 ədəd PlayStation 3 oyun cihazını və 1 ədəd televizor oğurladığını etiraf etmişdir. Bu barədə hal-hazırda maddi sübutların ələ keçirməsi ilə bağlı əməliyyat işləri davam edir və hal-hazırda oğurlanmış əşyalardan birinin, yəni televizorun biri tapılaraq istintaq bölməsinə təhvil verilmişdir. Əvvəllər mən hansı bir cinayətə görə məhkum olunmuş oldum? Bəli. Hansı cinayətə görə məhkum olmuşsunuz? Oğurluq. Əvvəllər də oğurluq cinayətə görə məhkum olmuşsunuz? Bəli. Aldığınız cəza nə olub? Şərti. Şirvan şəhəri arasında baş vermiş oğurluqlarda, PlayStation oğurluqları zamanı əldə etdiyiniz PlayStation və televizor var. Necə satışını əldə etmişsiniz və onun satışından əldə etdiyiniz pulları nə etmişsiniz? Ölüm satışdan bir adı xeyləm. Kimlərə satmışsınız? Bakıda satmışam. Şirvanda satmışam. Bakıda tanıdığınız şəxslərə satmışsınız yoxsa? Tanımam. Tanıdığım da tanımadım. Yanındakı şəxs tanıyırsanız? Yanında şəxsi var. Adı nədir? Ülvi. Ülvi, sən tanıyırsanız Coşqunu? Tanıyıram. Oğurluqlarda hər hansı bildiyiniz olur? Ən axırıncı oğurluqlar, bir seçim oğurluqlar. Etdiyiniz əməldən peşmansınız? Hazır. Düzgün.